Qısaltma və seyrətmə üsulunda aparılan budama olduqca əhəmiyyətli aqrotexniki qulluq hesab olunur. Məqsəd bitkilərin boy və inkişafının stimullaşdırılması, bitkinin işıq və havalanma rejiminin nizamlanmasıdır. Bunlar isə məhsuldarlığa ciddi təsir edən amillərdir. Bu zaman bitkinin bioloji özünə məxsusluğu, sort xüsusiyyətləri, hətta ağacın yaşı belə nəzərə alınmalıdır. Mütəxəssislər deyir ki, çox zaman fermerlər bu məqamlara diqqət yetirmir. Nəticədə məhsuldarlıq aşağı düşür. Hər meyvədən var bağımda. Bunu yanvar-fevral ayında budaması yox, ağaclar, meyvələr çürüyür, ağaclar şirə basır. Gələk vaxtında çürük ağaclar da təmizləyir, yanvar-fevral ayında həmişə. Ağaclar təmizlənməlidir ki, barı yüksək olsun, keyfiyyətli olsun. Məsələn, armud, alma ağacları budaqlanma, yarpaq və meyvə tumurcuqlarının tipinə görə oxşardır. Budama zamanı aparıcı budağa rəqib olan budaqların müəyyən edilməsi vacibdir. Bundan əlavə, qısaltma və seyrətmənin daha effektiv olması üçün digər agrotexniki üsullardan da istifadə etmək lazımdır. Ağacların orqanik və mineral gübrələrlə qidalandırılması, vaxtında sulanması, dibinin bellənməsi və ziyanvericilərlə mübarizə məsələləri olduqca əhəmiyyətlidir. Budanan zətlər var ki, əsasən də bu cavan budaqlardan, baba, beləsinə budaqlardan istifadə eləmək olur. Budayandan sonra onu yerə qələmə şəklində yerə bastırırsan, vaxt aşırı onu suvarırsan. Bir ildən sonrasına lap minimum. 2 il olsa lap yaxşı olar. Bir ildən sonra o başlayır orada damar verməyə. Ondan sonrasında onu müəyyən sahiyə, məsələn, köçürmək olar. O cümlədən narı artırmaq mümkündür. Dekorativ bitkilərin də budanması və onlara forma verilməsi vacibdir. Cavan, yəni 4-6 yaşa qədər olan meyvə, həmçinin dekorativ məqsədlə becərilən ağac və kol bitkilərində budanma əsasən forma vermək istiqamətində aparılır. Bitkilərə düzgün çətir formalarının verilməsi onların ömrünü uzatmaqla yanaşı, dekorativ görkəmdə saxlayır. Budama zamanı bitki xəstə, zədəli, qurumuş və qırılmış budaqlardan təmizlənir. Ətrafdakı bitkilərə agrotexniki işlərə mani olan budaqlar kəsilir. Nəticədə bitkilərin kökü əlavə yükdən azad olur. Mütəxəssislər deyir ki, şəhər təsərrüfatında dekorativ bitkilərin budanmasına xüsusilə ehtiyac var. Məsələn, 2 hektar yer olsa, mən söz verirəm ki, 100 minlərlə ağaç verirəm şəhərimizə. Ağaç verirəm, gül verirəm. Özdə nə sort ağaç desən, mən onu özüm, öz zəhmətimlə, bez təmənna verə bilərəm. Budama zamanı bəzi meyvə ağaclarının budanan budaqlarından tinklik kimi də istifadə olunur. Bu proses isə meyvə ağaclarının çoxaldılmasında əvvəzsiz rola malikdir. Nəinki ağacların budanması, yaz mövsümündə torpağa da düzgün agrotexniki qulluğun göstərilməsi vacibdir. Yaz tarla işlərinin başlaması ilə bağlı fermerlər mütləq torpağa gübrə verməlidirlər. Quraqlıq ərazilərin isə suvarılması təmin edilməlidir. Suvarılmanın hansı formada aparılması da vacibdir. Mütəxəssislər deyir ki, əkin prosesində ciddi problemlərdən biri yabanı bitkilərdir. Nəzərə alsaq ki, onlar çətin şəraitlərə daha çox dözümlüdür. Bu zaman herbisitlərdən istifadə olduqca əhəmiyyətlidir. Əgər alaqlar ərazidə həqiqətən də kəskin formada yayılıbsa, ən azı 20-25%, bəzən də hətta 30-35%-dən də artıq məhsuldarlığa təsir edə bilir. Yəni, bunun üçün, bunun qarşısını almaq üçün alaqların ilkin fazalarında, yarpaqlama fazasında, yaxud kollama fazasında 2 və 3 yarpaq olduğu halda mütləq kimyəvi preparatlar var ki, hansı ki, herbisitlər istifadə etməklə bir ləpəli, iki ləpəli alaqların inkişaf mərhələsini dayandırmaq mümkündür. Hətta onları bir həftə, 10 gün müddətində belə demək mümkündürsə, artıq onları məhv etmək mümkün olur. Mütəxəssislər deyir ki, əkin sahələri əkindən azad olunan kimi şumlama əməliyyatı aparılmalıdır. 25-30 cm olmaqla aparılan şumlama məhsuldarlığın əsasını təşkil edir. Fermerlərin diqqət yetirməli olduqları ən vacib məsələlərdən biri torpağın tərkibi ilə bağlıdır. Belə ki, analizlər aparılmalı, torpağın tərkibi müəyyən edilməli və bundan sonra gübrə və digər agrotexniki qulluq işləri aparılmalıdır. Yaz tarla işlərində aparılan proseslərdən birinin axsaması nəticədə məhsuldarlığa ciddi təsir edir. Demək, gübrə verilməlidir, suvarılmalıdır, alaqlara qarşı tədbir görülməlidir, xəstəlik varsa xəstəliklərə qarşı davamlı tədbir görülməlidir. Bu zəncirin biri qırılarsa, haradasa, yəni fermer bunun birini etməzsə, məhsullarlığın aşağı düşməsi 1-2, hətta 3 dəfə aşağı düşməsinə səbəb olur. Biz gübrəni ilkin olaraq, məsələn, azot gübrəsinin 20% toxumla birlikdə verilməsi, 60% indi səpin gübrə, demək, yemləmə şəklində verilməsi, 20-25% isə artıq taxılın, belə deyək də, boruya çıxma fazasında verilməsi məhsuldarlığın əsasını təşkil edir. Ancaq bu şərtindən ki, yenə deyirəm, sadaladığım amillər bir-birini tamamlamalıdır.
Normal şumlamanın aparılması, şum qabağı, anafoska, nitrofoska gübrələrinin verilməsi olduqca əhəmiyyətlidir. Məhsuldarlığın artırılması isə tələbatın daxili istehsal hesabına ödənilməsinə xidmət etmiş olacaq.